Tərəvəşçilik elmi tədqiqat institutu, publik hüquqi şəxsin idarə heyətinin sədri Elmar Allahverdiyevlə Azərbaycan toxumçular assosiasiyasının sədri Mədnə Əliyev arasında görüş keçirilib. Görüşdə institutun fəaliyyəti, apardığı elmi tədqiqat işləri Yeni yaradılmış tərəvəz sortları, tərəvəz toxumçuluğunun inkişafı, yerli toxumlara olan tələbatın ödənilməsi barədə ətraflı məlumat verilib. Elmar Allahverdiyev bildirib ki, institutda qurulmuş biotehnologiya laboratoriyası, aqrokimya laboratoriyası və digər müasir laboratoriyalar günün tələbərinə uyğun mövzular ətrafında elmi tədqiqatların aparılmasına və təcrübədə yoxlanılmasına imkan verir. Azərbaycan Toxumcular Assosiasiyasının sədri Məddinə Əliyeva institutun müasir avadanlıqlarla təchiz olunmuş laboratoriyaları Tohum emalı kompleksi istixana kompleksləri ilə yaxından tanış olub, yerüstü və yeraltı damlama, gübrələmə və ağıllı idarəetmə sistemlərinə sınaq əkin sahələrinə baxış keçirib. Daha sonra Tərəvəzçilik Elmi Tədqiqat İnstitutu ilə Azərbaycan Tohumcular Assosiasiyası arasında qurulacaq əməkdaşlıq perspektivləri müzakirə edilib. İki qurum arasında anlaşma memorandumu imzalanıb. Memorandumun məqsədi iki qurum arasında əməkdaşlığın genişləndirilməsi Bu əməkdaşlıq nəticəsində istehsal olunmuş keyfiyyətli və yüksək məhsuldar tərəvəz toxumlarının ölkə fermerlərinə çatdırılmasına dəstək olmaq, yeni yüksək məhsuldar toxum sortlarının təşviqi və təbliğatı işlərini birgə həyata keçirmək, toxumçuluq sahəsində yeni texnologiyaların və metodların tətbiqi üzrə mütəxəssislərin hazırlanmasında ixtisaslaşmış peşə sahibləri ilə birgə treyninglərin təşkilindən ibarətdir.